Salam, hər vaxtınız xeyir dəyərli müştərilərimiz. 4-cü mərtəbə, Qubçalı. 1100 manatdan 1 kvadrat metr polu palıd parketdir. Ətrafı göstər zəhmət olmasa. Sənədlərimiz tam qaydasında. Qubça var. Qubça hal-hazırda əlimizdədir. Bir dənə koridorumuzun böyüklüyünü göstər. Koridorumuz. Bütün otaqlara dəhliz vasitəsilə keçirsən. İndi keçən mənzilimizin mətbəxinə. Bu mənzilimizin mətbəxidir. Mətbəximiz də göründüyü kimi maşallah elə zalımız boydadır. Mənzilimizin bütün otaqları hamısı palıd parketdir. Şəhərcinin tam mərkəzində yerləşir. Masazırda Qurtuluş Yaşayış kompleksində 6 mərtəbəli binanın 4-cü mərtəbəsində 120 kvadrat metr. Svaznoy mənzildir, yer çəkən mənzildir. Mənzilimizin bu bir yataq otağıdır. Dəyərli müştərimiz, burada balkonu olub, bu balkonu qatıblar. Bu balkonu qatıblar, yataq otağından daha da genişləndiriblər. Mənzilimizin girişi, dimafonumuz var. Giriş qapımız dəyişilib, seyf qapı qoyulub. İndi isə keçirik ikinci yataq otağına. Bəh-bəh, maşallah olsun, mənzilimiz həqiqətən çox səliqəli təmir olunub, zövqlə təmir olunub. Mənzilimizi də həqiqətən çox yaşayış olub, əla saxlayıblar. İndi isə keçirik sanitar qovşağına. Bu da sanitar qovşağımızdır. Dəyərli müştərilərimiz, deməli Masazırda Qurtuluş Yaşayış Kompleksi şəhərcinin tam mərkəzində 4-cü mərtəbə 120 kvadrat metr. Start qiymətimiz 138 min manat. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.